Vətən müharibəsində əldə etdiyimiz qələbədən sonra vətən uğrunda canını verən qəhrəmanları tanıtmaq hər birimizin mənəvi borcudur. Bu minvalla bu dəfə süjetimizdə 25 yaşında döyüşdə iştirak etmiş, Suqovşan uğrunda gedən döyüşlərdə şəhid olmuş Elşən Müslümovdan bəhs edəcəyik. Elşənin ailə həyatını davam etdirməyə ömrünün cəmi 3 ili yetdi. Döyüşə yollanarkən 6 aylıq körpəsini ardında qoyub getmişdi. İş yerlərində də hər yerdə fərqliliyin göstərirdi. Tam ayrı olduğunu göstərirdi elə bil ailədə də. Yəni tamamilə fərqli biri idi. O məni qədər dövlətində sevirdi, inanırdı. Bayrağında sevirdi. Belə bir oğlu idi. Axırıncı ayın 7-si danışdıq. Evdən əlaqəsi alıb sonra mənə yığmışdı ki, biz gedirik, qabaq əlaqə saxlaya bilməyəcəm haradasa bir həftə. Biz də gözlədik bir 3 gün. Sonra yığdığım nömrələrə əlaqə saxladım, heç kim cavab vermədi. Oradakı döyüş yoldaşları vardı, əlaqə saxlayırdıq biz tez-tez. Deyirlər, seti yoxdur, danışacaq, yəni ləngidirlər bir müddət. Amma yenə də biz gözləyirdik. Sonra araşdırdıq, müəyyən şeylər çıxdı, yaralı. Amma yenə də bir iki şəhid zirvəsini alıb, məqamı böyüdü onun. Deyilənə görə münamiyyət düşüb. Onlar 3 istiqamətdən gedirlər. Bunlar 2 dənə istiqamətdə münamiyyət düşüb. 17 nəfər olublar, 17 şəhid olub. Yəni, sırf Elşənin yanında olan salamat adam yoxdur ki, onu danışsın, desin. Yəni, kənardan görüblər ki, o istiqamətdə münamiyyət düşüb, hamısı şəhid olub. Elşən bilsən, çox fərqli idi. Hər gün gələrdi, qucaqlayardı, öpərdi məni. O da bir təsəlli idi ki, torpaq alındı, qısası alındı. Həmişə az yaşlarından tarixə düşmək arzusunda olan Elşən Müslümov tarixə düşmədi. Ordumuzla birgə həmin tarixi yazdı. Bugün isə bütün yaxınları onunla fəxr edir. Onun bir arzusu var ki, mən həyatdan nə edim ki, o tarixə düşüm. Elə bir Allah da onun arzusunu yerinə getirdi. Ona ən böyük bir yüksək, şəhidli yüksəyinə qaldırdı. Elinə, babasına, vətəninə bağlı evlad olub. Elşən haqqında danışmaq doğrudan da mənim üçün çətin olur. Çünki o, bütün qardaş oğulların içərisində seçilirdi. Elə seçildiyi kimi də seçildi axırada. Şəhidi zirvəsinə ucaldı. Allah rəhmət eləsin. Elşən Müslümov kimi Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən hər bir hərbçimiz, yaralımız, qazimiz, 44 günlük zəfərin bütün qəhrəmanları qürurumuzdur.